Əziz və hörmətli qonaqlar, çox əziz şəhid ailələri, hər birinizi xoş gördük. Bugün biz buraya əziz şəhid ailələri ilə görüşəyə çalışmışıq. Bugün bizim üçün çox əziz, müqəddəs və dəyərlidir. Bugün buraya biz bir şəhidimizin timsalında bütün şəhidlərimizi əziz xatirəsini çox hörmətlə yad edirik. Şəhidlərimiz bizim üçün elə bir zirvədirlər. O zirvəyə ucalmaq hər kəsə nəsib olur. Bəli, əziz şəhidimiz Rüstəmov İlham Vəsuloğlu 26 iyul 1975-ci ildə Tovuz rayonunun Yanıqlı kəndində kəsib bir ailədə dünyaya göz açmışdır. Valideynlər onun adını İlham qoymuşdular. Onun adını İlham qoymaqla, onlar İlham alaqla onu böyütdülər. 18 yaşına çatdırdılar. 18 yaşına çatanda İlham da öz vətən oğullarımız kimi, dəyərli öz canından qanına keçən vətən oğullarımız kimi cəbhələrə yol açdı. O, hərbi xidmətə Füzuli rayonunda başladı. Füzuli rayonunda hərbi xidmətini davam elətdirən İlham 1926-cı ildə şəhidliyin zirvəsinə yüksəldi. Allah bütün şəhidlərinizə rəhmət eləsin. Bugün biz bu doğma diyarda, Füzuli diyarında toplaşmışıq. Füzuli uğrunda şəhidlərimiz çox olubdu. Bəli, birinci Qarabağ savaşı, birinci Qarabağ müharibəsi ilk bir başlanğıc idi. Qarabağın torpaqlarımızın alınmasına gedən bir başlanğıc yol idi. Aradan uzun illər keçməsinə baxmayaraq, bizim dövlətimiz öz gücü, qüdrəti sayəsində bugün böyük bir qələbəyə nail olmuşdu. İkinci savaşımız, Qarabağ savaşı, vətən müharibəmiz çox böyük bir 44 günlük müharibə ilə, qələbə ilə başa çatdı. Bu qələbənin belə bir qısa zaman ərzində olması bizim böyük güclü ordumuzun, Azərbaycan Respublikasının Ali Baş Komandanı İlham Əliyevin güclü siyasətinin və xalqımızın birliyinin sayəsində oldu. Bugün bütün dünya bizim qələbəmizin heyranıdır. Bu qələbəmiz bütün dünyaya səs saldı. Qələbəmiz davam edir. Bu qələbələrimiz beləcə davam edir. Biz böyük Türk dünyasının bir tərkib hissəsiyik Azərbaycan xalqı. Bütün Türk dünyası zaman gələcək ki, bütün dünyaya qələbə çalacaq. Azərbaycan xalqı və Türk dünyası sülh sevər xalqdır. Bizim xalqımız həmişə sülh arzulayıbdır. Allah Taala yer kürəsini insanlar üçün bəxş edir ki, rahat, firavan yaşasınlar. Amma dünya siyasətçilərinin çoxu dünya belə deməklərini görsün. Ana dünyaya övlad gətirir ki, qəhrəman olsun. Bəli, Azərbaycan xalqının hamısı qəhrəmandır. Azərbaycan xalqının oğullarının hamısı qəhrəmandır. Bugün bizim doğrudan da bu böyük qələbəmiz dünyanın heyran qoyubdur. Biz arzu edirik. Salam, hörmətli tədbir iştirakçıları. Mən ikinci vətənim, şəhidimin şəhid olduğu, son bu torpaqdan ayrıldığı Füzuli cəmaatı, Füzuli əhli, şəhid ailələri, hər birinizi salamlayıram. Mənim üçün danışmaq çox ağırdır. 1996-cı il dekabrın 26-sı mənim qardaşım bu torpaqda son gəldiyi, son ömrünün bitdiyi yeri və şəhadətə ucaldara yerdir. Bir onu deyərlərəm, bizi bu qədər gözəl qarşılamaqla şəhidimizin qanı hər birimizə halal olsun, biz ölü xalqımız. Ruhu şad olsun bütün şəhidlərimizin. Şəhidimin atası, anası olmasa da mən onun həm nişanəsi, həm bacısı, həm anasıyam. Şəhidimin bu torpaqda ruhu bizlərlə qovuşur. Onların qanı çəkdiyi əziyyətlər hər birimizin halal xoşu olsun.
Her birinize sağ ol. Teşekkür ederim ki bizi bu kadar güzel karşıladınız. Değilecek sözlerimiz çoktu ama nitgün buruyuz. Ve inanırım onun ruhu bu yerlerde bizimle görüşüp bizimle danışır. Var olun, benden bu kadar. Sağ olun. Dövlət başçısının ordu, xalq, dövlət birliyi nəticəsində əldə edilən qələbə eyni zamanda 1-ci Qarabağ savaşında və ondan sonrakı atəşkəs dövründə düşmən təxribatları nəticəsində şəhidlik zirvəsinə yüksəlmiş minlərlə şəhidimizin narahat ruhlarına öz rahatlıq gətirdi. Parlam quruculuq abadlıq işlərində dərəcədə geniş şaxəli olduqca bu şəhidlərimizin narahat ruhlarında bir rahatlıq tapır. Atəşkəs dövründə bir farklı deyim ki, bəzən müharibə dövrü uzansa da, atəşkəs dövrü olsa da